Bu gün kimyanın ilkin anlayışları səhifə 12-də olan 31-ci sualın həllinə baxacağıq. Məsələmizdə deyir ki, xlor oksidinin əvvəlcə biz ümumiyyətlə kimyadan məsələ həll edəndə oxuduqca mütləq oxuduğumuz hər bir sözü qeyd eləyirik. Xlor oksidi, yəni naməlum bir, bir xlor oksididir. Yəni indekslərimiz x və y-dir. Xlor oksidinin 18,3 qramında, yəni cəmi 18,3 qramdır, 11,2 qram oksigen var. Bu deməkdir ki, biz 18,3-dən, yəni cəmdən xlor oksigenin miqdarını çıxsaq, xlorun miqdarını alacağıq. Tapırıq ki, 7,1 qram xlorumuz var imiş. Biz məsələyə görə görürük ki, 7,1 qram xlor, qram xlor 11,2 qram oksigenlə birləşib. Bəs indi bizə lazımdır. Xlorun özü biz bilirik ki, hər zaman xlor 2 yazılır, molekul halındadır. İstənilən halda xlorun molekulun kütləsi 71 qrama bərabərdir. İndi bizə lazımdır ki, 71 qram xlora nə qədər oksigen birləşməlidir? bəs bu daha atom formatda yazırıq. 7,1 qram xlora 11,2 qram oksigen sərf olunmuşdursa, yəni tapdığımıza görə 71 qram, yəni xlorun molekul kütləsi də 71-dir. Bunu bilirik. Xlora nə qədər oksigen sərf olunar? Və buradan biz x-ı 112 tapacağıq. Aha, deməli xlorumuz 71 qram imiş, oksigenimiz də 112 qram imiş. Bilirik ki 71 qram xlor da 2 PdD2 2Cl2-nin birləşisdir. 112 qram oksigen isə oksigen birləşəsi 16'dır. 16-ya böləndə biz oksigenin 7 olduğunu tapırıq. Deməli bizim oksidimizin formulu Cl2O7 imiş. Instagramdan Kimya Biologiya müəlliməsi səhifəsini də izləyərək kimya haqqında daha ətraflı məlumatlar əldə edə bilərsiniz.